Columbus first. Bugün sizə çörəkdən başlamaq istəyirəm. Çörəyin qiymətlərindən başlayaraq, marketdəyəm. Çörəyin qiymətlərindən başlayaraq bütün qiymətləri sizə göstərmək istəyirəm. Bu çörək 1 dollardan başlayır, minimal qiymətimiz 1 dollardır. 1 dollarlıq çörək 500 qramdır hərisə. Ümumiyyətlə, çörək hər çeşitə çörəklər var, qara çörək, ağ çörək. 5 dollara, 7 dollara kimi qalxan qiymətlər var çörəkdə. Burada dondurmalardır. Dondurmalar var. Bu dondurmalar Azərbaycanla müqayisədə çox ucuzdur. Mən bu dəqiqliyi ilə deyə bilərəm sizə. Yəni, keyfiyyət isə olduqca keyfiyyətlidir. Yəni, 3 dollara, 2 dollara, 4 dollara Azərbaycanlı 12-13 manatlıq dondurmanı ala bilərik. Nəzərə alsaq ki, həmin o 3 dolları, 4 dolları siz burada yarım saatda qazanırsınız. İşləyirsiniz səhiyyə, təbii ki. Yumurta bahadır. Yumurtalar çox bahadır. 99 sent. Məsələn, 6 dənə yumurta. Burada 8 yumurta. 99 sentdir. Buna vergi də əlavə edəsək. Çox bahadır. Bizdəkinə müqayisədə. Sonra meyvə şirələrimiz var. Meyvə şirələri çox ucuzdur. Burada hamısı litrlə deyil, elə bil nə idi bu? Çivahidin adı yadından çıxdı. Yəni litrlə deyil. Bir litr anlayışı yox, düzdür, məhsulun içində var, amma məsələn bizdə 1 litrli, 2 litrli deyilən bir şey var, amma burada elə bir şey yox. Yəni burada qalon, hə, siz səhv eləmirəmsə qalon, hə. Qalona uyğun gətirir, məsələn, yarım qalonluq və ya bir qalonluq. Burada buz satırlar. Yəni, buzu hazır buz ala bilərsiniz. Harası gedir, sizə götürə bilərsiniz. Yəqin ki, bunun restoranlar üçün satırlar, bilməyəm. Meyvələrdir, dondurulmuş meyvələrdir. Ümumiyyətlə, bu soyuducular çəkirəm ilkəndə. Dondurulmuş meyvələrdir. Mən burada əslində özümə yemək üçün pizza alacağım, mən axırda alacağım onu. Burada dondurulmuş pizzalar var, sandviçlər var. Mən qaldığım yerdə ancaq sandviç yiyirlər. Həqiqətən, mən bir-iki dəfə yemək düşünmüşəm ki, burada bilər ki, siz çox şanslısınız. Yəni, yemək pişirə bilməyə görə. Yəni, burada hamı həqiqətən fast-food yiyir. Burada iki tərəfi çəkirdim. Burada da çox qalmaq istəmirəm. Dondurulmuş məhsullardır. Amma burada bir xoşuma gələn bir şey var. Görsəm onu keçirəcəm. O, super bir şeydir. Yəni, o gün yedim. Duxovkada pişirirlər deyə bunlar. Toyuq ətidir. Bunlar toyuq ətidir. Bunu duxovkada pişirirlər. Bunlar hamısı KFC-nin əti kimidir. Yəni. Dadı çox məhsəkəmdir. Həqiqətən yəni təsəvvür edəməyəcək qədər dağıtılmış, həqiqətən. Biraz rəsli etmək istəyirəm. Burada pizzalardır, hamısı. Çox çeşitlə pizzalar var burada. Sağda da, solda da yəni, dondurulmuş yeməklərdir. Qabaqda hamısı südlərdir. Çox hər çeşitlə südlərdir. Şirniyyətdir, 6.99. Bunlar low price, aşağı qiymətlərdir. Burada salfetkalar, klinik falan. Paraşokların qiymətini göstərmək istəyirəm.
Çeşitli parçalar bizde var. Siz müqayisə edə bilərik. Bizdə olanlar olmalıdır burada. Aynen. Mən fikirləşirəm ki, bunlardır, elə paraşüt xlordur də, səhv eləmirəmsə. Baxacam, başına çıxsa yenə paraşüt. Rey. Marketlərdə olur. Bilməyənlər yəqin ki var. Burada apteklər marketin içində olur. Ha. Məsələn, hep çoxdur. Vahad. Mən belə fikirləşirəm ki, bunlar 8 il 9. Cayenne, Euphoria, prepares for return. Cayenne, Euphoria. Garnier, bahadır. Şampunlar, belə şey, yeməkdən başqa hər şey mən belə fikirləşirəm, bahadır. Çünki bu Garnier, yəni mən alan deyiləm, amma market işlətdiyimi görə bilirəm ki, o haradasa bizim bundan 3 manat 50 qəpik idi, belə. Burada... Dal şampunu 699 şampunlar bahadır. Bunu hiss elədim. Burada bahadır. Amma elə şey var ki, başqa yerdə şampun falan bunlar ucuzdur, amma digər şeylər bahadır. Bunlar çox ucuzdur. Müqayisə edəndə yox. Bütün dəfə baxdığım mağazada çox ucuzdur idi. Bunların 4-ünü 1 dollara qoymuşlar. Burada 4 dollar. Burada bu bahar. Dediyim kimi hər yerdə fərqlidir. Ona görə hər şeyi bir yerdən almaq da burada nəsib düzgün deyil. Aslında bunlar elə bir qırdaşlığa getmirlər. Mən belə bir keçirəm. Amma yenə də düzgün deyil. Burada da şampun çeşitləri dəhşətli dərəcədə çoxdur. Amma bir şey var ki, Azərbaycanda yəni keyfiyyətli məhsul həqiqətən azdır. Şampun keyfiyyətlidir, yəni Rusiyadan yaşayanlar, Rusiyadan gəlib gedənlər bilir ki, Rusiya şampununla Azərbaycandakılar çox fərqli qiymətli. Burada telefon adaptörü də çox baxadır, amma mən 17.99 100 dollara Amazon'dan sipariş vermək olar 2-3 gün ərzində gəlib çatır premium istifadəçisinizdə. Burada bizim ev sahibi premium istifadəçidir, yəni nəsə sipariş vermək lazım olundu, mən ona cash pulu verirəm, o elə bir sipariş verir. Burada Azərbaycanda kimi deyil xidməti. Məsələn, əgər bizə məktub gəlirsə, hər həmsə bir şey gəlirsə, gedib poçtdan almaq üçün biz ona pul verməliyik. Haradasa səhv eləmirəmsə, bir səhv eləmirəmsə yox, dəqiq deyirəm ki, 2 dollar, 1.40, 1 manat 40 pul ödəyirik, 1 dollardır. Burada elə bir şey yox. Yəni, düzdə o qədər böyük məbləq deyil, amma burada elə bir şey yoxdur. Hər bir kəsin evin qabağında poçtusu var və heç məlumat vermədən belə poçtunun içinə, qutunun içinə atırlar məsələn, zərfi və ya hər hansı bir gələn bir şey və bir dənə label yapışdırırlar ki, yəni yeni məktubun var deyə. Hər gün yoxlanır onsuz da. Adətən, onu da deyim ki, poçt burada gecə işləyir. Səbəbini bilmirəm nəyə görə, amma onu bilirəm ki, gecə işləyir burada poçt.
nədir? $50 $50 Google Play kartı. Və bunlarda bir şey var ki, xaricdə onlayn baxırlar, kənara satışı pullu baxırlar, yəni Visa debit kartı. Bu şəhərdə də Visa kart satırlar, bunu başa düşmədim. Bunu maraqlanacağım nədir deyə, maraqlı bir şeydir hər nədirsə. Kontur kimi bir şeydir, mən belə fikirləşirəm. Çünki burada iTunes üçün $10 kartlar var. Yəqin ki, bunlar, mən belə başa düşürəm. Əgər kimisə hesabı yoxdursa, bank kartı yoxdursa, onlar buradan ala bilərlər. Kart ala bilərlər, yəni həmin kartla girə bilərlər və ya PayPal ödəniş edə bilərlər. Amma inanmıram ki, Amerikada kimisə bank kartı olmasın. Yəqin ki, turistlər üçün nəzərdə tutulub və ya imigrantlar üçün nəzərdə tutulub, yəni qeyri-qanuni gələnlər üçün. Qeyri-qanuni deyəndə ki, yəni ala bilməyənlər üçün. Ola bilər, yəni bu belə nəzərdə tutulub. Çünki burada bank kartı hər kəs alır. Bank kartı almaq üçün green card tələb olunmur, heç bir şey sənəd tələb olunmur, sosial security number tələb olunmur. Sən əgər bank kartı almaq istəyirsənsə, gedib banka xarici pasportundan, Azərbaycan pasportundan ərizə yaza bilərsən. Ərizə yazmırsan, orada məlumatları verirsən, yəni istəyə yazırsan və maksimum 20-25 dəqiqə ərzində adına, yəni kartın üstündə öz adına olmaq şərti ilə orada pulu şeydən çıxarıb verirlər. Burada heyvan yeməkləridir. Sağım və solum. Lazım deyil, Azərbaycan da. İnanmıram ki, kimsə belə bir şey var, amma burada içkilərdir. Kimsə bir nəfər də xahiş eləmişdi, içkiləri çəkərsən deyə. Çəkirəm. Bank kartını dediyim kimi, getdiyin gün ala bilirsən. Yəni banka get. Nə vaxt ki banka gedirsən, həmin günü bank kartını ala bilərsən. Və şərablar qiymət maaşa nisbətən şərab içən deyirəm, amma yenə də çəkirəm. Baxmaq istəyənlərə bilərlər. Ağ vayınlardır bunlar hamısı. Hamısı burada belə bir şeylər var. Viskidir, araqdır, yuxarıda da var. Bunlar, onlar yolda məsələn içib atırlar. Bizdə kimi yəni oturub axıra içmək söhbəti yoxdur. Görürsən ki, Amerikan vodkasıdır. Yəni Rus vodkası kimi bir şeydir, amma burada meyvələrdən hazırlayırlar, qabaq. Açdı, içdi, atdı qabını, yəni bizdə kimi, nə bilim, düşür, oturaq, yiyək, zəd elə şey yox. Bu, bir növ kola içi verə bilir, yəni elə bir şey içirlər. Su vardır burada. Burada enerji içkilərdir, vitaminli içkilərdir, 5 dənəsi 5 dolar, hə? Bahadır. Burada sulardır, biraz tepsiz yedim. Marketin hər 11-ci tepsi yaşındayım, 10 dənə tepsi qalır. Farklı göstərdim üçün. Red Bull'lar maraqlandıra bilər hər kəsi. Red Bull'lar $2.19 Bir kaseti $33.37 Amma mən dünən baxdığım bir mağazada bizim kaseti $28 idi. 24 dənə olur kasetdə 250 mg Red Bull'lardır. Biz bundan alırıq həmişə. Horizon
Amma meyvə şirələrini, bir də yaşıl çayı falan. O yaxşıdır, yəni dadla yaxşıdır. Mən bir də bundan çox içirəm. Prostlar. How are you? Bunu bax 2015 vaxtında o vermişdilər bizə. Yəni maldəs vaxtdan sonra yəni satışda da göndərdim. Amma hazırda mənim ən çox istəyim favoritlərdir. Bir burada da var, favoritin böyüyü varsa. Kola. Panşlı kolalardır. Səyahətə gedənlər falan alır. Burada bir şey var, gözlə. Hamı kasetlə alır, böyük alır yəni. Hamıda maşın var, düzdür. Ona görə bəlkə də. Burada ət var. Bu pork ətidir, donuz əti. Bunun kilosu 9 manat, yox. Mən bir bundan başım çıxmadı az sonra. BB nəsə, olsun bu top, bu $10 $9 60 sent, yəni bu qədəri. Ölçüm aydınlığına sır hələ öyrənməmişəm. Bunlar hamısı donuz ətidir. Donuz əti başlar. Bu tərəfdən baxar görün nə ətləri var. Və bu ölçüm aydınlığı öyrənməmişəm. Çünki bu məcburdur. İki konverter proqramda işləmişəm. Nədir? Donuz ətidir bu da. Mal ətidir. Bu əti bu burger bişirmək üçündür. O gün mən bişirmişdim. 2 gün əvvəl. Mal əti. Mal ətinin kilosu $17 normal ət. Can əti deyilən yer biraz bahadır. Harusa $24. O da müxtəlif yerlərdə müxtəlif qiymətlərdir. Yəni. Sonra bunlar şirniyyatlardır. Kom geldi. Böyük mağazadır da. Ama o kadar da büyük değil yani. Əslində mən böyüyünə getmişəm. Video çəkə bilmədim çünki araba götürmüşdüm. Arxanın yanında da adam var idi, yəni arxanın çəkə bilmədim. Burada da şirniyyatlardır. Burada da şirniyyatlardır hamısı. Burada bunlar kofe, neskaze, kofe meyit. $3 $79 sefti. Mən bunu Azərbaycandan alıram. Neskinden yox. Mən alıram Makofe'nin, yox, Neskofe'ninkini. Haradasa 3.50'ye manatla. Burada ama $79'la bahadır. Baha deyil aslında, maaşa göre yaxşıdır ama yenə də baha kimi hesablayıram. Limonatlardır bunlar. Gəldiyim günü birini içmişdim. Turşuydu. Sonra gördüm ki onu burada sertifikat içmək üçün alırlar. Ha, meyvə tərəvəri seçmədim. Burada 99 sentdən başlayır. Bu kale greens. Bu bilmədim. Bu turniy. Bildiyim bir meyvə də yox, tərəvəz də yox əslində. Bu bizdə 2 tay çinli qalır. Onlar pişirirlər. Onlar pişirəndən sonra mən də boş qabı
qəşəng qaynatmağa çıxıram. İyrənirəm onların əslində. Qurbağa zırtda pişirirlər, eşitmişəm, mən görməmişəm ya. Maşrum göbələrin qiyməti 149-dur. Həqiqətən bu ölçü vahidindən başım çıxmır. 459 qramdır. 349 qiyməti. Amma qəşəng göbələrlər var. Yəni bu 349 bu da. Amma bilmirəm EA nədir. Mən deyə bu qabdakı var, hamısı 149. Bu nədir? Karot. Organik. Baby spanaqlar. Spanaqla 2.99. Spanaq çolasına 2 manat pul verir Azərbaycanda. Bura meyvə tələbəzdir. Pomidorun qiymətinə baxsaq hamısını təşkil edə biləcəyik. 20 manat 49 qəpik. 1 dollar 49 sent. Pomidorun kilosu. Not kilosu yox. LB. LB nə qədərdir bilmirəm. Onu da abi elbi nə qədərdir deyimdir. Oldu. Deyəcəm mən elbi nə qədər. Baxın, bayaq adlısı görmüşsünüz. Elbi. 454 gram 500 gram 1 pound onda 500 gram 454 gram burada hazır yeməklər var almaq istəsə mikrovolnovkaya salıb isidib verirlər kombo döner falan. Nəfərliyidir məncə. 8 dollar, 6 dollar. Very expensive. Banan. Banan. Bananın. Bu banan. 4.29. Yox. Bu deyəsən banan deyil. Yox, banan deyil bu. Mən belə fikirləşdim. Çünki banan banandır. Bunlar başqa şey yazıblar. Plantains. Bu ürünlərim. Nədir, marketin sonuna gəldik. Belə bir rahat marketə girib belə bir midə çəkmək mümkün deyil. İkinci seksiyada adam qolundan tuturlar ki, sil videonu əvvəmə ilə. Çünki azadlıq deyilən bir şey var, Azərbaycanda var. Var, çox da azadlıq. Həqiqətən, yəni marketlərdə var ki, azadlıq çoxdur. Nəsə, yaralı yerimə çıxmıyor. Belə dostlar, üzümün bir paketi 88 centdir. Yes. Bir dənəsə, amma bir kupon var, kuponlandı mən. Nəsə, nə qədərsə aldı eləyəndən sonra o kuponu verirlər. O kuponla burada, ümumiyyətlə burada çox şey online edirlər. 5.99 mandarin. Yəni bu ucuz qiymətdə əslində. Ucuz veysdir. Asfalt, ana. Güllər var burada. Gördüyünüz gibi. Çox sağ olun. Videonun baxdığınız. Baxanda bəyənməyi unutmayın.
əlavə istəklərinizi rəy bölümünə yaza bilərsiniz. Nəyi çəkim, nə ürəyinizdir, yəni rəy bölümünə yaza bilərsiniz. Çox sağ olun, istəyirəm. Siz üçün qiyməti 1-2 1 manat 9 qəpikdir aşağıda var. Kesin bilməsin. Çox sağ olun, təşəkkür edirəm. Minnətdaram. Orkestra reklam edəyəm. Sağ olun.